Balakəndə 17 noyabr Milli Dirçəliş gününə həsr olunan şahmat idman növü üzrə rayon birinciliyi keçirilib. Rayon Uşaq Gənclər Şahmat Məktəbinin təşkilatçılığı ilə uşaq və yeniyetmələr arasında baş tutan zəka birinciliyində 10-16 yaş qruplarında qız və oğlanlar bacarıqlarını nümayiş etdiriblər. Uşaq və yeniyetmələr arasında şahmat idman növünün təbliği, yaş qrupları üzrə rayon çempionatının qaliblərinin müəyyənləşdirilməsi, gənc şahmatçıların ustalıq səviyyəsinin artırılması məqsədi ilə təşkil edilən rayon birinciliyində hər yaş qrupu üzrə birinci, ikinci və üçüncü yeri tutan şahmatçılar medal, diplom və qiymətli hədiyələrlə təltif edilib. Bu yarışda əsas məqsədimiz birinci, ikinci, üçüncü yer tutmuş şahmatçıların ən güclərini müəyyən etmək, qarşıdakı respublika yarışlarında iştirak edəcək komandanı müəyyən etməkdən ibarət olmuşdur.